Ermənistan Silahlı Qüvvələrinin Baş Qərargah rəisinin müavini General-Mayor Edvard Asaryan, Azərbaycan tərəfinin 6 erməni terrorçunun zərərsizləşdirilməsinə həsr olunmuş briefing zamanı təmsil etdiyi dövlətin regiondakı mövqeyini və çarəsizliyini açıq şəkildə ortaya qoyan açıqlamalar verib. Belə ki, erməni general rəsmi Bakıya zərərsizləşdirilən terrorçuların qaytarılması üçün 1 saat vaxt verildiyini bildirib. Kapitulyant ölkələrin rüsvayçı ordusunun rəsmisi üçün bu sakitlik çox güman ki, Asaryan çıxışında növbəti cümləni səsləndirənə qədər davam edib. Belə ki, Baş Qərargah rəisinin müavini özü də bilmədən təmsil etdiyi ordunun acizliyini ortaya qoyub və verilən bir sadıq vaxtın artıq başa çatdığını bildirib. Beləliklə, Azərbaycanla təhdid dilində danışmağa cəhd etmiş general cəmi bir neçə saniyə sonra bunun əbəs yeri olduğunu bütün erməni xalqına göstərib. Daha ətraflı oxu təqdim etdiyi növbəti materialda.